Salam əziz tamaşaçılar. Dərs saatı verilişi Hədəf Liseyi və Hədəf kurslarının dəstəyi ilə hazırlanır. Hədəf Liseyi Azərbaycanın ilk istəyən liseyidir. Burada dərslər gör, toxun, et prinsipi əsasında aparılır. Artıq Abşeron filialımız da fəaliyyətdədir. Hədəf Liseyinin hər iki filialına qeydiyyat davam edir. Biz hədəf kursları olaraq 10 filialımızla xidmətinizdəyik. Son 4-ü də ölkə birincilərini yetişdirmək bizim işimizin göstəricisidir. Hədəfiniz böyük olsun. Hədəf Liseyi öz milli konsepti ilə fəaliyyət göstərən Azərbaycan brendidir. İnteraktiv konseptin əsas məqsədi şagirdlərin elmi, texnologiyanı, riyaziyyatı və mühəndisliyi əzbərləyərək deyil, interaktiv olaraq sənaye və istehsalında qarşılıqlı şəkildə liseyin zəngin laboratoriyalarında toxunaraq öyrənmələridir. Burada elmi görərək, toxunaraq, edərək öyrənirlər. Hədəf konseptinin məqsədi yaxın gələcəyin milli və bəşəri dəyərlərini mənimsəmiş sağlam, bacarıqlı, yaradıcı və bilgi insanı yetişdirməkdir. Nəsimi və Abşeron filiallarımızla xidmətinizdəyik. Bugünkü mövzumuz tam üstlü qüvvət, ədədin standart şəkli, rasional üstlü qüvvət və həqiqi üstlü qüvvət olacaq. İlk öncə biz həqiqi ədədlər, rasional ədədlər və irrasional nədir? Onların tərifinə baxacaq ki, sonra üstlü qüvvət anlayışlarında tam olaraq mövzunu başa düşək. Birinci həqiqi ədədlər nədir? Rasional və irrasional ədədlər çoxluğuna birlikdə həqiqi ədədlər çoxluğu deyilir və ir hərfi ilə işarə olunur. Rasional ədədlər nədir? P daxildir Z, yəni tam ədəd, Q daxildir N, yəni natural ədəd olmaqla ixtisar olunmayan P bölünsün Q kəsri şəklində göstərilə bilən ədədə rasional ədədlər deyilir. Məsələn, 6, mənfi 7, 5-də 1, mənfi 8-də 1, 0,32 və s. rasional ədədlərdir. Natural ədədlər, tam ədədlər, adi kəsirlər, dövrü və sonlu onluq kəsirlər rasional ədədlər çoxluğuna daxildir. Rasional ədədlər nədir? Elə ədədlər var ki, biz onları rasional ədədlər şəklində göstərə bilmirik. Yəni, dövrü olmayan, sonsuz onluq kəsir şəklində göstərilə bilən ədədlərə irrasional ədədlər deyilir. Məsələn, kökdə 2, kökdə 5, kökdə 7, pi, y ədədi və s. İndi isə biz tam üstlü qüvvət və onun xassələrinə baxacaq. A üstü M ifadəsində burada A sıfırdan fərqlidir, M Z daxildir. Bu cür ifadələrə tam üstlü qüvvət deyilir. Mənfi tam üstlü qüvvət A sıfırdan fərqli və M daxildir N olduqda A üstü mənfi M bərabər olacaq 1 bölünsün A üstü M. Yəni bu şərti ödəyir. Və sıfırdan fərqli istənilən A həqiqi ədədinin sıfır üstlü qüvvəti vahidə bərabər qəbul olunur. Yəni, A üstü sıfır birə bərabər olacaq. Burada A sıfırdan fərqlidir. Məsələn, A üstü mənfi 3 bərabər olacaq, 1 bölünsün A üstü 3. A üstü mənfi 8 bərabər olacaq, 1 bölünsün A üstü 8. A üstü mənfi 1 bərabər olacaq, 1 bölünsün A-ya. A fərqlidir 0, B fərqlidir 0 olduqda A bölünsün B üstü mənfi 1 bərabər olacaq B bölünsün A-ya. Yəni, ümumi şəkildə biz göstərsək, A bölünsün B üstü mənfi M bərabər olacaq B bölünsün A üstü M-ə. Məsələn, 5-də 3 üstü mənfi 3 bərabər olacaq 5 bölünsün 3 üstü 3-ə. Yəni, tərsinin üstü həmin qüvvətin əksinə. Yəni, cavab olacaq 27-də 125. 0,5 üstü mənfi 2. Biz bilirik ki, 0,5 adi kəsir şəklində göstərsək 10-da 5-dir və tərsinə çevirsək 5-də 10 üstü 2 olacaq. Yəni, cavabımız olacaq 2 üstü 2, 4. İndi biz tam üstü qüvvətin xassələrinə baxaq. Natural üstü qüvvətin xassələri tam üstü qüvvət üçün də doğrudur. Yəni, A fərqlidir 0, B fərqlidir 0 həqiqi ədədləri və istənilən N, M tam ədədləri üçün aşağıdakı xassələr doğrudur. Hansı ki, biz bu xassələri natural üstlü qüvvətin xassələrindən öyrənmişik. Yəni, A üstü M vurulsun, A üstü N bərabər olacaq, A üstü M üstə gəl N-ə. A üstü M bölünsün, A üstü N bərabər olacaq, A üstü M çıxılsın N-ə. A üstü N bərabər olacaq, A üstü M vurulsun N-ə. A vurulsun B üstü N bərabər olacaq, A üstü N vurulsun B üstü N-ə və
A bölünsün B üstü N bərabər olacaq A üstü N bölünsün B üstü N. Və burada yenə B sıfırdan fərqlidir. Misalımıza baxaq. A üstü mənfi 4 üstü 3 vurulsun, A üstü mənfi 5 vurulsun, A üstü 8 üstü 3 ifadəsinin qiymətini hesablamalıyıq. Biz burada tam üstü qüvvətin xassələrindən istifadə edəcəyik. A üstü mənfi 4 üstü 3 bərabər olacaq. A üstü mənfi 4 vurulsun 3, yəni A üstü mənfi 12-yə vurulsun. A üstü mənfi 5-ə, A üstü 8-ə vuranda biz qüvvətlərini toplayanda görürük ki, mənfi 5 üstə gələn 8, 3 olacaq. A üstü 3 üstü 3. Yəni, sonda A üstü mənfi 12 vurulsun, A üstü 9 alacaq və yenə onları toplayanda görəcəyik ki, A üstü mənfi 3 olacaq. Digər bir misalımız. A üstü 6 vurulsun, A üstü mənfi 10 vurulsun, A üstü 12 bölünsün, A üstü 3 vurulsun, A üstü mənfi 7. Biz yenə qüvvətlərini topluyuruq. 6 üstə gəl mənfi 10, mənfi 4. Üstə gəl 12, eləyəcək 8. Yəni, sürətimizdə alırıq A üstü 8. Məxrəcimizdə isə 3 və mənfi 7-ni topluyuruq və alırıq A üstü mənfi 4. Və biz xəstələrdə dedik ki, A üstü N bölünsün, A üstü N bərabər olacaq, N çıxılsın N-ə. Yəni, 8 çıxılsın mənfi 4, o da eləyəcək 12. Yəni, cavabımız A üstü 12 olacaq. Digər bir misalımıza baxaq. 25 üstü 4 vurulsun, 3 üstü mənfi 4, bölünsün 125 vurulsun, 81 üstü mənfi 2 ifadəsinin qiymətini tapaq. Biz yenə burada da xassələrdən istifadə edəcəyik. 25-i 5 üstü 2 şəkildə göstərəcəyik. 5 üstü 2 üstü 4 vurulsun, 3 üstü mənfi 4. Məxrəcimizdə 125-i 5 üstü 3 şəkildə yazacaq və 81-i 3 üstü 4 şəkildə yazacaq. 3 üstü 4 üstü mənfi 2. 5 üstü 2 üstü 4 bərabər olacaq 5 üstü 8-ə, 3 üstü mənfi 4 olduğu kimi qalır, 5 üstü 3 aşağıda olduğu kimi qalır və 3 üstü 4 üstü mənfi 2 isə 3 üstü mənfi 8-ə bərabər olacaq. Və biz buradan alırıq ki, 5 üstü 8 bölünsün, 5 üstü 3 bərabər olacaq 5 üstü 5-ə, 3 üstü mənfi 4 bölünsün, 3 üstü mənfi 8 isə 3 üstü 4-ə bərabər olacaq. Yəni, sonda ifadəmizin qiyməti 5 üstü 5 vurulsun, 3 üstü 4 olacaq. Yəni, bir misalımıza baxaq. 5 A üstü mənfi 2, B bölünsün 6, B üstü mənfi 3, üstü mənfi 2 vurulsun 20, A üstü mənfi 7, B üstü 9 bölünsün 18 ifadəsini sadələşdirin. Burada biz yenə xassələrdən istifadə edəcəyik. Birinci qüvvətə yüksəldəcəyik. 5 üstü mənfi 2, A üstü 4, mənfi 2 vurulsun, mənfi 2 4 olacaq. B üstü mənfi 2, 6 üstü mənfi 2, 5 üstü mənfi 3 üstü mənfi 2 isə eləyəcək 5 üstü 6. İkinci vurğumuz isə olduğu kimi qalacaq. Sonra biz əmsalları bir toplayacaq. 6-nın kvadratı vurulsun 20, bölünsün, 5-in kvadratı vurulsun 18. Hərfi ifadələrdə isə A üstü 4 vurulsun, B üstü mənfi 2, vurulsun A üstü mənfi 7, vurulsun B üstü 9, məxrəcimizdə isə B üstü 6-dır yalnız. Və sonra biz buradan alırıq ki, 36 vurulsun 20, bölünsün 25, vurulsun 18. Burada A üstü 4 vurulsun A üstü mənfi 7-dən A üstü mənfi 3 alınacaq. B üstü mənfi 2 vurulsun B üstü 9-dan B üstü 7 alınacaq. B üstü 7-ni B üstü 6-ya bölsək, 7 çıxılsın 6, 1 olduğundan B alınacaq və ifadəmizin qiyməti 36 vurulsun 20, bölünsün 25 vurulsun 18 vurulsun A üstü mənfi 3 vurulsun 5 şəkildə olacaq ki, biz sonra ixtisar da etsək, alırıq 8B bölünsün 5 üstü A üstü 3. Çünki A üstü mənfi 3 olduğundan onu məxrəcimizdə yazırıq. İndi isə biz ədədin standart şəkli nədir, ona baxacaq. 10 ədədinin müxtəlif tam üstü qüvvətlərindən istifadə edərək, istənilən müsbət rasional R ədədini biz A vurulsun 10 üstü N şəkildə göstərə bilərik. Yəni, R bərabərdir A vurulsun 10 üstü N, burada R 0-dan böyükdür, A 1 və 10 arasındadır, N Z-də daxildir, yəni tam ədəddir və biz bu şəkildə yazılışa R ədədinin standart şəkli deyirik. N-ə R ədədinin tərtibi, A-ya isə qiymətli hissəsi deyilir. Məsələn, 13 tam yüzdə 36 ədədinin standart şəkli 13 tam yüzdə 36 bərabər olacaq 1 tam 1000-də 336 vurulsun 10-a. 0 tam 1000-də 12 ədədinin standart şəkli bərabər olacaq 1 tam 10-da 2 vurulsun 10 üstü mənfi 2-yə. Standart şəkildə yazılmış ədədlərin müqayisəsinə baxacaq indi. Standart şəkildə yazılmış R1 bərabərdir A1 vurulsun 10 üstü N1 və R2 bərabərdir A2 vurulsun 10 üstü N2 müsbət ədədlərini aşağıdakı kimi biz müqayisə edə bilərik. Əgər N1 N2-dən böyükdürsə, bu zaman R1 R2-dən böyükdür.
Yəni, standart şəkildə yazılmış ədədlərdən hansının tərtibi böyükdürsə, o ədəd digərindən böyükdür. Məsələn, R1 bərabərdir 2,3 vurulsun 10 üstü 8, R2 bərabərdir 2,7 vurulsun 10 üstü 3. Burada 8 3-dən böyük olduğundan, yəni R1-in tərtibi R2-nin tərtibindən böyük olduğundan, R1 R2-dən böyük olacaq. Əgər M1 N2-yə bərabərdirsə, A1 və A2 bu cür müqayisə olunacaq. A1 böyükdür A2 olduqda, R1 R2-dən böyük olacaq. Əgər R1 bərabərdir R2-dirsə, bu zaman A1 A2-yə bərabər olacaq. İndi isə biz rasional üslü qüvvət və onun xassələrinə baxacaq. Əgər A müsbət ədəd, M bölünsün N kəsr ədəddirsə, bu zaman A üstü N bölünsün N bərabər olacaq N-ci dərəcədən kök altında A üstü M-ə. Məsələn, 6 üstü 5-də 2 bərabər olacaq 5-ci dərəcədən kök altında 6 üstü 2-yə və yaxud da 3 üstü mənfi 7-də 1 bərabər olacaq 7-ci dərəcədən kök altında 3 üstü mənfi 1-ə. Və yaxud da 9-da 5 üstü 4-də 3 bərabər olacaq 4-cü dərəcədən kök altında 9-da 5 üstü 3-ə və s. Mənfi ədədin kəsr üstü qüvvətinə baxılmır. Məsələn, mənfi 3 üstü 5-də 2 və yaxud da mənfi 17 üstü 4-də 3 kimi ifadələrin mənası yoxdur. Sıfırın da yalnız müsbət kəsr üslü qüvvətlərinin mənası var və o sıfıra bərabərdir. Yəni, N bölünsün N müsbət kəsirdirsə, bu zaman sıfır üstü N bölünsün N bərabər olacaq sıfıra. Rasional üslü qüvvətin xassəsi. Biz rasional üslü qüvvətə kəsr üslü qüvvət də deyirik ki, bu da eyni zamanda natural üslü qüvvətin bütün xassələrini ödəyir. Yəni, A böyükdür 0, B böyükdür 0 və P, Q daxildir Q olduqda aşağıdakı xassələr doğrudur. A üstü P vurulsun A üstü 2 bərabər olacaq A üstü P üstə gəl Q-yə. A üstü P bölünsün A üstü 2 bərabər olacaq A üstü P çıxılsın Q-yə. A üstü P üstü 2 bərabər olacaq A üstü P Q-yə. AB üstü P bərabər olacaq A üstü P vurulsun B üstü P-yə. A bölünsün B üstü P bərabər olacaq A üstü P bölünsün B üstü P-yə. N-ci dərəcədən A üstü P bərabər olacaq A üstü P bölünsün N-ə. Burada A 0-dan böyükdür, N daxildir, N, P daxildir ki. Misallarımıza baxaq. 27 üstü 3-də 1. Biz xassələrdən istifadə edərək burada 3-cü dərəcədən kök altında 27 yazırıq və bilirik ki, yenə 27 3 üstü 3-ə bərabərdir və biz 3-cü dərəcədən kök altında 3 üstü 3 alırıq, bu da bərabər olacaq 3-ə. 32 üstü 5-də 4, yenə biz 32-ni 2 üstü 5 şəklində yazırıq, 2 üstü 5 üstü 5-də 4 və biz bilirik ki, bu zaman biz 5-i 5-də 4-ə vururuq və 4 alırıq ki, 2 üstü 4 şəklində yazırıq ki, bu da 16-ya bərabərdir. Kök altında 3-cü dərəcədən A üstü 2 vurulsun, kök altında 4-cü dərəcədən A üstü 3 bərabər olacaq. Biz xassədən istifadə edərək A üstü 3-də 2 vurulsun A üstü 4-də 3 şəklində yazırıq və biz bilirik ki, toplamalıyıq qüvvətlərini A üstü 3-də 2 üstə gəl 4-də 3 bərabər olacaq A üstü 12-də 17. Rasional üslü qüvvətlərin müqayisəsi. Əgər A və B ədədləri 0 kiçikdir A, kiçikdir B şərtini ödəyir və P rasional ədəddirsə, bu zaman P böyükdür 0 olduqda A üstü P kiçik olacaq B üstü P-dən və P 0-dan kiçikdirsə, bu zaman A üstü P B üstü P-dən böyük olacaq. P və Q istənilən rasional ədədlər və P böyükdür Q şərti ödənirsə, bu zaman A1-dən böyük olduqda A üstü P böyük olacaq A üstü Q-dən və A 0 və 1 arasında olduqda A üstü P kiçik olacaq A üstü Q-dən. Əgər A üstü P bərabərdirsə A üstü Q-yə, bu zaman təbii ki, P bərabərdir Q-yə. İndi isə müqayisəsi ilə bağlı misallara baxacaq. 5 üstü 5-də 3 və 6 üstü 5-də 3 ədədlərini biz müqayisə eləməliyik. Bu zaman biz baxırıq ki, 5 və 6 ədədləri 0-dan böyükdür, 6 5-dən, 5-də 0-dan böyükdür və qüvvətimiz, yəni 5-də 3 sıfırdan böyükdür və eynidir. Bu zaman biz birinci xassəyənə əsasən 5 üstü 5-də 3 kiçikdir, 6 üstü 5-də 3 alırıq.
Digər bir nümunəmiz 5 üstü mənfi 5-də 3 və 6 üstü mənfi 5-də 3. Bu zaman yenə 6 5-dən böyükdür, 5-də 0-dan böyükdür və bizim qüvvətimiz 0-dan kiçikdir, yəni mənfi ədəddir. Və buna görə də 5 üstü mənfi 5-də 3 böyük olacaq 6 üstü mənfi 5-də 3-dən. Digər bir misalımız 5 üstü 5-də 3 və 5 üstü 5-də 4 ədədlərini müqayisə eləməliyik. Bu zaman baxırıq ki, 5 üstü 5-də 4-ün qüvvəti, yəni 5-də 4, 5-də 3-dən böyükdür və 5 1-dən böyükdür və buna görə də 5 üstü 5-də 4, 5 üstü 5-də 3-dən böyük olacaq. İndi isə biz həqiqi üslü qüvvət nədir, ona baxacaq. Müsbət ədədin həqiqi üslü qüvvət anlayışını daxil etmək üçün irrasional üslü qüvvətə necə məna vermək lazımdır, ona baxırıq. A ədədinin alfa irrasional üslü qüvvəti A ədədinin alfa irrasional ədədinin onluq yaxınlaşmalarına uyğun qüvvətlərinin limiti kimi başa düşülür. Beləliklə, istənilən x həqiqi ədədi üçün A üstü x, A böyükdür 0 olduqda həqiqi üslü qüvvət anlayışı verilir. Rasional üslü qüvvətin xassələri həqiqi üslü qüvvət üçün də doğrudur və müqayisə qaydaları da tamamilə eynidir. Misalımıza baxırıq. 5 üstü kökdə 3, üstü kökdə 3. Biz bilirik ki, bu zaman biz kökdə 3-ü kökdə 3-ə vurmalıyıq və kökdə 3-ü kökdə 3-ə vuranda bilirik ki, 3 eləyir. Yəni, 5 üstü kökdə 3 vurulsun kökdə 3, bərabərdir 5 üstü 3, o da bərabər olacaq 125-ə. 4 üstü kök altında 2 üstə gəl 1-in kvadratı bölünsün 4 üstü 2 kök altında 2. Biz müxtəsər vurma düsturundan istifadə edəcəyik. Yəni, kök altında 2 üstə gəl 1-in kvadratı bərabərdir. 2 üstə gəl 2 kök altında 2 üstə gəl 1 və yazırıq ki, 4 üstü 2 üstə gəl 2 kök altında 2 üstə gəl 1 bölünsün 4 üstü 2 kök altında 2 və biz bilirik ki, bölərkən qüvvətlərini bir-birindən çıxırıq. Yəni, 4 üstü 2 üstə gəl 1, 3 üstə gəl 2 kökdə 2 çıxılsın, 2 kök altında 2 yazırıq və biz buradan alırıq ki, 4 üstü 3-ə bərabər imiş, 4-ü 3 də bilirik ki, 64-dür. İndi isə biz misalımıza baxacaq. Sonuncu misalımız müqayisə ilə bağlıdır. Deməli, 7 üstü kök altında 6 və 9 üstü kök altında 6 ədədlərini müqayisə eləməliyik. Biz baxırıq ki, 9 7-dən böyükdür və hər ikisi də 0-dan böyükdür. Kök altında 6 da bilirik ki, 0-dan böyükdür və buna görə də biz alırıq ki, 9 üstü kök altında 6, 7 üstü kök altında 6 ədədindən böyükdür. İkinci müqayisəmiz isə 4 üstü mənfi kökdə 3 və 6 üstü mənfi kökdə 3-ü müqayisə eləməliyik. Yenə baxırıq ki, 6 4-dən böyükdür və hər ikisi 0-dan böyükdür. Ancaq qüvvətimiz, yəni mənfi kökdə 3 0-dan kiçikdir. Və buna görə də biz ikinci xassəyə əsasən alırıq ki, 4 üstü mənfi kökdə 3 böyük olacaq 6 üstü mənfi kökdə 3. Üçüncü misalımızda biz 5 üstü kökdə 7 və 5 üstü 3-ü müqayisə eləməliyik. Kökdə 7 bilirik ki, 3-dən kiçikdir. 5 1-dən böyükdür və buna görə də biz 5 üstü 3 böyükdür, 5 üstü kökdə 7 alırıq. Sonuncu misalımızda isə 0 tam onda 2 üstü kökdə 5 və 0 tam onda 2 üstü 4-ü müqayisə eləməliyik. Və biz bilirik ki, 4 kökdə 5-dən böyükdür. Ancaq 0 tam onda 2 1-dən kiçikdir və biz buna görə də müqayisə xassələrini əsasən alırıq ki, 0 tam onda 2 üstü kökdə 5 böyük olacaq 0 tam onda 2 üstü 4-dən. Hörmətli tamaşaçılar, bugün biz tam üslü qüvvət, ədədin standart şəkli, rasional üslü qüvvət və həqiqi üslü qüvvət anlayışlarına baxdıq. Dərs saatı verilişi Hədəf Liseyi və Hədəf kurslarının dəstəyi ilə hazırlanır. Hədəf Liseyi Azərbaycanın XTM liseyidir. Burada dərslər gör, toxun, et prinsipi əsasında aparılır. Artıq Abşeron filialımız da fəaliyyətdədir. Hədəf Liseyinin hər iki filialına qeydiyyat başlayıb. Biz hədəf kursları olaraq 10 filialımızla xidmətinizdəyik. Son 4 ildə ölkə birincilərini yetişdirmək bizim işimizin göstəricisidir. Hədəfiniz böyük olsun. Sağ olun.